Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Məlumat verdiyimiz kimi Rusiyanın paytaxtı Moskvada, Rusiya Xarici İşlər Nazirliyində bu ölkənin Xarici İşlər Nazirliyi başçısı Sergey Lavrov, Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov və Ermənistanın Xarici Siyasət İdarəsinin rəhbəri Zöhrəb Natsakanyanın iştirakı ilə keçirilən üçtərəfli görüş bir neçə saat öncə başa çatıb. Oxu24.com xəbər verir ki, 10 saatdan çox davam edən görüşdə humanitar atəşkəsin əldə edilməsi ilə bağlı razılıq əldə edilib. Əslində isə bu razılıqdan daha çox razılığa təhrik etmə və ya məcbur etmə də hesab oluna bilər və bu da gözlənilən idi. Rusiya Federasiyasının Prezidenti Vladimir Putinin müraciətinə cavab olaraq qəbul edilən bəyanatda Prezident Vladimir Putin, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Ermənistan Respublikasının Baş Naziri Nikol Paşinyan arasında əldə olunmuş razılığa əsasən humanitar atəşkəsin tarixi və saatı bəyan edilsə də, bu atəşkəsin bitmə tarixi elan edilmədi. Bununla yanaşı bu proses 30 ilə yaxın bu danışıqları uzadan ATƏT-in Minsk qrupuna həvalə olunur. Atəşkəs rejiminin razılaşdırılacağı konkret əlavə parametrləri isə gedişata uyğun olaraq bildiriləcək. Qeyd edək ki, Rusiya və Ermənistan mətbuatı bu razılığı humanitar atəşkəs deyil, məhz atəşkəs kimi qeyd edir. Görəsən, qardaş Türkiyənin buna reaksiyası necə olacaq? Hadisələrin gedişatına diktəni davam etdirmək və bu atəşkəsdən mümkün qədər xeyirlə çıxmaq Azərbaycan üçün əsas prioritetlərdən biridir. Hesab edirik, Azərbaycan prezidenti bu məsələni tam nəzarətində saxlayacaq və qeyd etdiyi kimi bütün işğal olunmuş torpaqları geri qaytaracaq. Xəbər verdiyimiz kimi, Rusiya Federasiyası, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri Moskvadakı məsləhətləşmələrin ardından ortaq sənəd qəbul etdilər. Sənədə əsasən, Moskva danışıqlarına Dağlıq Qarabağda atəşin əsirlərin və döyüş meydanında qalan cəsədlərin dəyişdirilməsi üçün 10 oktyabr 12.00-dan dayandırılması ilə bağlı razılıq əldə edildi. Sənəddə qeyd olundu ki, Azərbaycan və Ermənistan ATƏT-in Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə münaqişənin baza prinsipləri əsasında sülh yolu ilə nizamlanmaya nail olmaq üçün substantiv danışıqları başlayıb. Qəbul edilmiş sənədin 4-cü bəndinə görə isə tərəflər danışıqlar prosesinin dəyişməzliyini təsdiqləyir. Görüş 10 saatdan çox davam edən görüşün ardından azərbaycanlı ekspertlər sosial şəbəkələrdə nəticə barədə öz fikirlərini bölüşüblər. Dominant AS həmin statusların bir neçəsini təqdim edir. Atəşkəs barədə razılıq əldə edildi. Bugün 10 oktyabr saat 12.00-dan etibarən atəş dayandırılır. Azərbaycan və Ermənistan münaqişənin həlli üzrə substantiv danışıqlara başlamaq barədə razılığa gəlib. Yəni, söhbət təkcə humanitar məqsədli müvəqqəti atəşkəsdən getmir. Tərəflər ümumən həll prosesini davam etdirməyi qərarı alıb. Razılaşma üç ölkə rəhbəri Putin, İlham Əliyev və Paşinyan arasında əldə edilib. Bu məqam bəyanat mətninin girişində qeyd olunub. 4-cü maddədə isə yazılıb, tərəflər danışıqlar prosesinin formatının dəyişməzliyini təsdiqləyir. Maraqlıdır ki, 3-cü maddədə tərəflərin Minsk qrupu həmsədrlərinin vasitəçiliyi ilə danışıqlara başlayacağı vurğulandığı halda bunu ayrıca maddə şəklində bir daha qeyd etməyə ehtiyac duyulub. Aydındır ki, Rusiyanın təklifi israrı ilə. Bu, həm Türkiyənin həll prosesinə qoşulacağına dair söhbətlərə cavabdır, həm də Türkiyənin özünə mesajdır. Keçmiş DTX zabiti ehtiyatda olan Polkovnik İlham İsmayıl, Dağlıq Qarabağın müstəqilliyinə razılıq verildi. Baza prinsipləri bunlardır. Dağlıq Qarabağ ətrafındakı ərazilərin Azərbaycana qaytarılması Dağlıq Qarabağa onun təhlükəsizliyini və özünü idarə etməsini təmin edəcək müvəqqəti, statusun verilməsi Ermənistan və Dağlıq Qarabağ arasında dəhlizin yaradılması Dağlıq Qarabağın yekun statusunun hüquqi öhdəliyi yaradan öz iradəsini ifadə etmə yolu ilə müəyyənləşdirilməsi, bütün məcburi köçkün və qaçqınların öz əvvəlki yaşayış yerlərinə qaytarılması, sülhməramlı əməliyyat da daxil olmaqla beynəlxalq təhlükəsizlik təminatları. Buradakı 4-cü bənd Dağlıq Qarabağda referendum keçirilməsini və yekun statusunu ermənilərin müəyyənləşdirəcəyinə Azərbaycan razılıq verdi. Bu, Azərbaycan dövlətinin ərazisində 2-ci erməni dövlətinin yaranmasına razılıq verilməsidir. İctimai Tədqiqatlar Mərkəzinin sədri İlqar Altay, Moskvada 8 saatlıq Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşünün yekun nəticə razılaşma protokolu. Təxminən bizim prezidentin bugünkü çıxışının tələblərinə uyğundur. Ancaq bu görüş yalnız məsləhət formatlıdır. Bu səbəblər də elə bir həlledici xarakter daşımır, bu müharibənin gedişində təsir edə biləcək. 1. Qərara gəlinməyib ki, atəşkəs olsun və hərbi əməliyyatlar dayandırılsın, yəni hücuma davam. 2. Sabah oktyabrın 10 saat 12.00-dan qısa bir müddət üçün humanitar, yəni əsir və meyidlərin dəyişdirilməsi üçün əməliyyatlara ara verilir. Tez Beynəlxalq Qırmızı Xaç Komitəsi bu dəyişdirməni aparsın. Politoloq Ərəstin Oruclu son ana qədər ölkənin maraqlarının prioritet olduğunu önə çəkərək, bütün məsələləri kənara qoyub hamılıqla dəstək nümayiş etdirdik. Hamımız çalışdıq ki, Azərbaycan bu həlledici döyüşdən qalıb çıxsın.
İndi İlham Əliyev xalqın qarşısına çıxaraq ya Lavrovun elan etdiyi anlaşmanın yalan olduğunu deməlidir, ya da ondan imtina etməli. Çünki bəyan olunmuş anlaşma Azərbaycan üçün məğlubiyyət deməkdir. Yastı, iki başlı, sürüşkən, ifadələrlə də insanlarda çaşqınlıq yaratmaq lazım deyil. Moskvada əldə olunmuş anlaşma Azərbaycan üçün məğlubiyyətdir. Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayev, belə bir deyim var ki, Türklə iş görmək istəyirsənsə onunla hansısa müqavilə bağlamağa ehtiyac yoxdur, söz verdisə yetər. Yunanla iş görmək istəyirsənsə mütləq onunla müqavilə bağla. Ermənilərlə isə nə müqavilə bağlayırsan bağla, o qədər hiləgər, məkirli millətdir ki, yüz bəhanə gətirib öz xeyri üçün o müqaviləni yerinə yetirməyəcək. Bilə bilə ki, atəşkəs fayda verməyəcək. Biz ermənilərin, rusların tuzağına niyə düşməliyik? Hər şeyin bizim xeyrimizə getdiyi, əlimizə tarixi şansın düşdüyü bir vaxtda bizim vəzifəmiz Xankəndini, Şuşanı, Kəlbəcəri, Laçını, Qubadlını, Zəngilanı, Ağdamı, Füzulini, Ağdərəni və s. işğaldan azad edib şərtləri diktə etməkdir. Sular hələ tam durulmayıb. Hər halda səbirli olaq. Müharibəyə davam. Jurnalist Seymur Kazımov, emosiyaları biraz kənara qoyaq, amma indiki halda ATƏT-in Minsk qrupundan imtina doğru olmazdı. Onların missiyası münaqişəni həll etmək deyil, münaqişənin həllində vasitəçilik etməkdir. Buna görə də hər şey ikinci bəndən asılıdır. Görünür ki, 11 saatlıq məsələ bunun üzərində gedirmiş ya, həqiqətən də razılığa gəlinməyib, ya da razılıq var, amma detallar hələ müəyyən olunmuyor. Əvvəlki statusumda yazmışam, döyüşdə qalib Azərbaycandır və bundan sonra diplomatiyada diktə edən tərəf rəsmi Bakı olmalıdır. Dördüncü bənd də Azərbaycanın maraqlarına uyğundur, çünki Paşinyan bu versiyanı rədd edirdi, kli prosesi soxmaq istəyirdi. Birincisi, müharibənin olmasına gərək varmıydı? Bəli, nə qədər ağır olsa da var. Hətta ara sıra atəşkəsin də pozulmasının xeyri var ki, dünya ictimaiyyəti bunun donmuş münaqişə olmadığını görsün və sülh yolu ilə həllini tezləşdirsin. İkincisi, 2008 Gürcüstan, 2014 Ukrayna hadisəsindən sonra ATƏT-in əksər toplantısında Azərbaycan məsələsi müzakirə olunmurdu. Prioritet son illər Ukraynaya verilirdi. Dəfələrlə xaricdəki tədbirlərdə bununla bağlı çıxışlarımız olurdu, fikir vermirdilər. İndi verə bilərlər. Amma bunun üçün ölkədə media azadlığı və qeyhiyyətlərin sərbəst fəaliyyətinə imkan yaradılmalıdır. Belə tədbirlərdə hakimiyyəti bir nəfər təmsil edirsə, digər qrupdakıların sayı onlarladır. Üçüncüsü, ikinci bəndəki laqeydliyi özünü iyul eskalasiyasında göstərdi. ATƏT-in Minsk qrupu və digər qruplar səviyyəsində ciddi müzakirələr aparılmadı, liderlərin görüşü təşkil olunmadı. Halbuki münaqişə 1992-ci ildən sonra ilk dəfə sərhədə transfer olunmuşdu və uzun illərdən sonra sərhəd xəttində artilleriya silahları işə düşdü. İyul hadisəsi kifayət edirdi ki, beynəlxalq aləm Ermənistana təzyiqlərini artırsın. Artırmadı, sonu da məlumdur. Türkiyənin də prosesdə izləyici yox, iştirakçı olduğunu görəcəyik. Dördüncüsü ordu. Bu hissədəki təxminlərim özümdə qalsın. Ümid edirəm ki, hərbi ekspertlər nə düşündüyümü təxmin edir. Nəzərə alaq ki, əks hücum edən tərəf Azərbaycan ordusudur. Azərbaycan ərazi bütövlüyünün bərpası üçün Ermənistana rəsmən müharibə elan edə bilər BMT 51-ci maddə, BMT kişinin 7-ci başlığı və antiterror koalisiyasının üzvü olmağına görə. Müharibə beynəlxalq hüquqda var, mövcuddur və münaqişənin həll yollarından biridir. Jurnalist Elçin Aloğlu, Rusiya tərəfinin təşəbbüsü əsasında bu ilin 9-10 oktyabr tarixlərində Moskva şəhərində keçirilən görüş nəticəsində Rusiya Federasiyası, Azərbaycan Respublikası və Ermənistan Respublikasının Xarici İşlər Nazirlərinin bəyanatı qəbul edilib. Rusiya Prezidenti Vladimir Putinin müraciətinə cavab olaraq və Rusiya Prezidenti Vladimir Putin, Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistan Başnaziri Nikol Paşinyanın razılaşmalarına uyğun olaraq tərəflər aşağıdakı addımların atılması razılaşdırılıb. 1. 2020-ci ilin 10 oktyabr tarixi saat 12:00-dan etibarən humanitar məqsədlərlə Beynəlxalq Qırmızı Xaç Komitəsinin vasitəçiliyi və onun kriteriyalarına uyğun olaraq hərbi əsirlər və digər saxlanılan şəxslər və ölənlərin meydlərinin dəyişdirilməsi üçün atəşkəs elan olunur. 2. Atəşkəs rejiminin konkret parametrləri əlavə olaraq razılaşdırılacaq. 3. Azərbaycan Respublikası və Ermənistan Respublikası ATƏT-in Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə tənzimlənmənin əsas prinsipləri əsasında münaqişənin tezliklə, sülh yolu ilə həlli məqsədi ilə substantiv danışıqlara başlayırlar. 4. Tərəflər danışıqlar formatının dəyişilməzliyini təsdiq edirlər. Bu nə deməkdir? Azərbaycan ordusunun sentyabrın 27-sindən bəri apardığı hərbi əməliyyatların dayandırılması nə anlama gəlir? İlk əvvəl Bakı istədiyinə çatdı. Təmas xətti və status, kul anlayışları artıq tarixə qovuşdu. Bu terminlər Minsk qrupunun məhsulları idi. Bundan sonra danışıqlarda şərtləri Azərbaycan diktə edəcək. Bəli, danışıqların formatı dəyişməz qalacaq, çünki formanın dəyişməsi danışıqlar prosesini uzada bilər. Ermənistan-Azərbaycan münaqişəsinə dair ən mühüm sənədlər BMT Təhlükəsizlik Şurasının 1993-cü il ərzində qəbul etdiyi 822, 853, 874, 884 sayılı qətnamələrdir.
Bu qətnamələrdə Azərbaycanın ərazi bütövlüyü dəstəklənir və işğalçı qüvvələrin Azərbaycan ərazisindən çıxarılması tələb edilir. Və belə format hazırda Minsk qrupunun həmsədrləri çərçivəsində daha əlverişlidir. Amma Türkiyənin daha aktiv, daha fəal və birbaşa iştirakı ilə danışıqların Bakının şərtlərinə əsaslanaraq aparılması həm də o deməkdir ki, həmin şərtlərin çox yox, biri yerinə yetirilməzsə, ordumuz dərhal hərbi əməliyyatları bərpa edəcək. Nədir o şərtlər? Prezident İlham Əliyev o şərtləri səsləndirib. 1. Ermənistanın baş naziri Nikol Paşinyan Qarabağ Ermənistandır ifadəsinə görə Azərbaycan xalqından üzr istəməlidir. 2. O deməlidir ki, Qarabağ Ermənistan deyil. 3. Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanımalıdır. 4. Ermənistan bəyan etməlidir ki, hansı gündə hansı bölgədən Ermənistan silahlı qüvvələri çıxır. 5. Bu şərtlər Minsk qrupunun həmsədrləri tərəfindən təsdiq edilməlidir. Azərbaycan ordumuzun bundan sonrakı qələbələri üçün diplomatik zəmin əldə edib. Eyni zamanda xatırladım ki, 2 gün sonra Aşpanın daimi komitəsinin iclasında Ermənistanla Azərbaycan arasında döyüşlərin bölgə üçün yarada biləcəyi təhlükələr müzakirə olunacaq. Beləliklə, danışıqların gedişatı, ümumiyyətlə Ermənistanın baş naziri Nikol Paşinyanın davranışından asılı olacaq. Bütün danışıqlardan fərqli olaraq, ordumuz bu humanitar atəşkəsi əli tətikdə izləyəcək. Dağlı Qarabağ ətrafında işğalda qalan bütün rayonlar qeyd şərtsiz azad olunmalı, ermənilər Kəlbəcər və Laçından çıxmalı, Dağlı Qarabağda bir nəfər Ermənistan hərbiçisi qalmamalıdır. Əks təqdirdə humanitar atəşkəsi əsgərimiz dərhal pozacaq, müharibə davam edəcək. Döyüşlər boşuna olmadı, düşmənin çıxış yolu qalmadı. Yaşasın ordumuz!